İlahi, bu qanun nə qəribədir. Bir ölüm min canı xilas eyliyər. Vətəni uğrunda can verənlərə yaradan cənnəti miras eyliyər. Hər kəsə bəyandır bu ki, həmişə şəhiddən cənnətin qoxusu gəlib. Bu vətən nə gözəl laylay deyib ki, bu qədər igidin yuxusu gəlib. Candı şəhid, yaşayan candı şəhid. Torpağın üstündəki bircə damcı qandı şəhid. Elə bir rütbədir ki, hər bir kəsə nəsib olmaz. İnsanın alisidir, gör necə insandı şəhid. Nə şərafətli əcəldir, nə ləyaqətli ölüm. Ki vətən torpağı uğrundakı qurbandı şəhid. Şəhidin yeri cənnətdir, buyurubdur yaradan. Cənnətə axtaran hər bir kəsə ünvandı şəhid. Düzdür, çox böyük dərddir bu dünyada qalanlara. Çün səni unutmaq da bizlərə nöqsandı şəhid. Arxanca ağlayanlar həm də sənlə qürur duyur. Sən baxma gözlərində yaşları leysandı şəhid. Sənə borcludur bu torpaqda qalan hər bir kəs. Elə bil xəstələnmişik bizə loğmandı şəhid. Məzarın üstə gedən yolda fədadır canımız. Bizlər nə kar ey aləmə sultandı şəhid. Can ey şəhid, sənə qurban ey şəhid. Məzarın nur ilə dolsun hər bir an ey şəhid. Bu vətən torpağın sən öz qanınla suvarmısan. Çün xeyli çiçək yetişdirib həmin qan ey şəhid. Düşmənin atdığı hər mərmi əgər zəhərdirsə, onu şərbət eləyəndir belə dərmandı şəhid. Bu millət ağlayacaq arxanızca hər daim. Ki bəlkə gözyaşımız yolunda ehsandı şəhid. Və bütün dünya baxır görür şəhidliyi arzumuz. Oxunan fatihələr dünyaya üsyandı şəhid. Sən ki torpaq uğrunda öz canını sipər etdin. Həmin ol torpaq indi üstünə yorğandı şəhid. Candı şəhid, yaşayan candı şəhid. Torpağın üstündəki bircə damcı qandı şəhid. Elə bir rütbədir ki, hər bir kəsə nəsib olmaz. İnsanın alisidir, gör necə insandı şəhid. Nə etsək, nə desək, bilin ki, azdır. Şəhadət eşqi ilə boğulanlara bu ömrü yaşamaq üçün borcluyuq. Bir ölüb min dəfə doğulanlara. İnanın kökündə siz dayanmışsınız. Bu millət qələbə çalıbsa əgər, o haqqı bizlərə halal etməyin, gözünüz arxada qalıbsa əgər. Şərəfli şəhadət bir ağac olsa, siz həmin ağacda bir budaq olun. Bədəni torpağa fəda etdiniz. Bu vətən sağ olsun, siz də sağ olun. Sarıyev Nur Gümrüzoğlu, Şəhid Sarıyev Xəzirin atasıyam. Şəhidimiz Sarıyev Xəzri 2000-ci ildə sentyabrın 15-i dünyaya gəldi. Məktəbə gedib, məktəbi qurtarıb. Yəni uşaqlıqdan müharibəyə aid silahlarla orada bunu həvəsi belə olub. Əsgərliyə də gedib 2018-ci ildə əsgərliyə gedib orada xüsusiyyətləri Sərhəd qüvvələrdə qulluq edib və orada təklif olunub qalıb işləyib. Yəni, əsgər yoldaşları da, döyüş yoldaşları da hamısı təsdiq edir ki, onun bir də arzusu var idi, şəhid olmaq. Və o istəyinə çatdı. Allah bütün şəhidlərimizə rəhmət etsin. Qazilərimizə şəfa versin. Və bugünkü gün cəbhədə olan bütün əsgərimizə Allah qorusun. Namaza vaxtında şiirdir. Yani, üç savadı vardı. Bak, öyle böyle bir şiir değil.
Bir de bu kuydu. Mehle bile şeydi. Sonra yavaş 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 Allah'tan uzaklaştırdı yavaş yavaş yavaş. Meğilip çaldık taraf. Gözü balazık, bu bir balazık. Okudu bu okuma. Ben şey diyorum sen yıkıldık köşede bir okudu bir ağız okuma. Bizim məhdəyimizin də şəhidi oldu. Bu şəhidimiz, o da mənim şagirdim olub. Sariyev Xəzri Elmiroğludur. Çox layiqli gənc idi. Hələ məhdədə oxuyanda hiss olunur ki, o hərbçi olacaq. Çünki onun xasiyyəti, onun hərəkətləri, bütün bunlar onu göstərir ki, o adam çox layiqlidir, mərd oğlandır və doğrudan da o əskəri xidmətindən sonra orduya yazılır, orada qulluq ömrünü başlayır və müharibə başlanan günü elə ilk sıralarda döyüşə qatıldı. Çox təəssüf ki, demək, bu qızğın döyüşlərin birində şəhid oldu. Xalqımız bu şəhidlərin xatirəsini heç vaxt unutmur. Bizim tarixdən qəhrəmanlarımız çox olub. Bax, bizim 44 günlük müharibədə verdiyimiz şəhidlərimiz də həmin qəhrəmanların layiqli varisləridir. Layiqli varisləridir. Biz məktəb kollektivi də bu şəhidlərimizin, bütün Azərbaycan şəhidlərinin, xalqımızın şəhidlərinin xatirəsini həmişə əziz tuturuq. Həmişə onları öz şagirdlərimizə nümunə kimi göstəririk. Və biz əminik ki, nə qədər ki Azərbaycan var, nə qədər ki Azərbaycanın Ali Baş Komandanı var, Azərbaycan xalqı həmişə qalib olacaq. Qarşıya qoyduğu vəzifələr layiqincə yerinə yetirəcək. Allah şəhidlərimizə rəhmət edəsin.